Tanınmış aparıcı Vüsali Əlizadə sosial media hesabında maraqlı paylaşım edib. Aparıcı Instagram hesabında paylaşım edərək özünü reklam edənləri tənqid atəşinə tutub. Neçə gündür ölkənin bu vəziyyətindən sui-istifadə edib, özünü reklam edənlər artıq ürək bulandırır. Hər yerin pisi də yaxşısı da var, meşə çaqqalsız olmaz. Amma vətəni qorumaq kimi şərəfli peşə kişilərin işidir. Özünü qoruya bilməyənlər vətən qorumağa gedir. Yəni bu xalq o qədər aciz qaldı ki, sizə ümid oldu. Paylaşımı zəifləyib reklamı ölən silikonlu gözəlçələr, Kalaşnikovun şəklini belə görməyən gədələr, hərbi xidmətə yararsız kağız almaq üçün min hoqqadan çıxanlar, hərbi komissarlığın önündə şəkil çəkdirib, özünüzə oxşayan yalancı xəbər səhifələrini işlədən üzdən ıraq bacışqalarınıza qəhrəman başlıqlarla xəbər yazdırıb Azərbaycanın adını batırmayın. Bu millət vətən uğrunda igid oğullar itirib. Onların qanı ilə yoğrulan torpağı cılızlaşdırmayın. Müharibə olsun demək dildə asandı. Səngərdə olub güllə səs eşitsəniz, dizləriniz çat verər. Qeyrətli oğullarımız yetərdi bu vətənə. Abrınız, həyanız olsun. Şəhid ailələrinə hörmət edin. Analardan, bacılardan, gəlinlərdən, uşaqlardan utanın. Yığışdırın bu rəzilliyi, deyə o qeyd edib.